əəbudu mukhlison lehu minni Bismillah və elhamdullah və səlatu və salam ala rasulillah eşhedü en la ilaha illallah vəhdehu la şerikalah və eşhedü en Muhammədən abduhu və rasuluhu amma ba'd Zahiriy məsələlərindən olan 96-cı məsələ onların özlərinin gözəl əməlləri ilə iftixar etmələri və öyünmələridir. Şeyx buyurur ki, onlar Allahın evini, Kəbəni himayə etdiklərinə görə iftixar edirlər, öyünürlər və Allah subhanahu va taala da onları məzəmmət edərək buyurur ki, müstəkbirin bih samiran tehjurun. Təhc Möminün surəsinin 67-ci ayəsi Allah təala buyurur ki, Yəni Kəbə əhlisiniz, sizə heç bir şey olmaz deyə iman gətirməyi özünüzə sığışdırmayıb gecələr toplanaraq ağızınıza gələnəy deyirdiniz. Yahut onlardan üz döndərirdiniz. Yəni Kəbə əhli olduqlarına görə, Kəbəni himayə etdiklərinə görə bununla təkəbbürlük göstərirdilər, haqqə gəlmirdilər özlərinə sıxışdırmırdılar və gecələr də toplanıb ağızlarına gələni danışırdılar. Və şeyx buyurdu ki, Cəhiliyyə məsələlərindən də biri odur ki, onlar yəni həcc edilən yerlərə ə, xidmət etdiklərinə görə və həccilə tənzim etdiklərinə görə, həmin həzdə həccilərə xidmət etdiklərinə görə Həccə gələnlərə hörmət göstərdiklərinə görə, qayğı göstərdiklərinə görə və hacılara su verdiklərinə görə bütün bu əməlləri ilə fəxrlənirdilər, öyünürdülər və Allah təala deyir ki, "Mustekbirin bihi, bununla öyünürsünüz, təkəbbürlük edirsiniz. Yəni Kəbəni himayə etməklə, o evə şərif, hörmətli evə xidmət etməklə, ora gələnlərə xidmət etməklə və ərəblərdə qarşı başqa ərəblərin üzərində bununla öyünürsünüz, fəxr edirsiniz, iftixar edirsiniz və bunlar hamısı cəhiliyyə işlərindəndir. Çünki Allah subhanəhu və təala'nın evinə xidmət etmək ibadətdir. Yəni insana da ibadəti ilə fəxrlənmək, iftira iftihar etmək, öyünmək caiz deyil. Çünki həmin insan həmin ibadəti ilə Allah'a yaxınlaşır. Həmin ibadəti ilə insanlardan nə övgü öy istəyir, nə sənay istəyir, nə də mədh istəyir. Əksinə Allah subhanahu va taala-ya həmd etməlidir ki, Allah subhanahu va taala onu bu əməli etməyə, bu əməli yerinə yetirməyə müvəffəq olub və təkəbbürlük göstərməməli idi, o əməllə öyünməməli idi, təkəbbürlük etməməli idi və iftihar etməməli idi. Onlar Peyğəmbər sallallahu əleyhi və səlləmə Allahın kitabına iman gətirib onlara tabe olmaq əvəzinə Allah subxana və təalanın ev, evində etdiyi əməllərə görə iftihar edirdilər, öyünürdülər və zənn edirdilər ki, Onların bu əməlləri kitaba və peyğəmbər sallallahu əleyhi və səlləmə tabe olmaqdan kifayət eləyəcək də. Ehtiyacımız yoxdur da. Çünki Allahın evinə biz himaya edirik, Allahın evini qoruyuruq, xidmət edirik, ora gələnlərə hörmət edirik, qayğı göstəririk, həccilərə su veririk və bununla başqa ərəblərin üzərində öyünürdülər və təkcəbürlük edirdilər. Deyiləcək də Əbiz bu bu əməllərimiz var. Bizim peyğəmbərə və kitaba iman gətirməyə ehtiyacımız yoxdur. Peyğəmbərə tabe olmağa ehtiyacımız yoxdur. Və Allah subxana və təala onları bu tərəfdən məzəmmət edir ki, mustekbirin bih. Onunla təkəbbürlənirsiniz, övünürsünüz, iftixar edirsiniz. Səmiran təhjurun, yəni cəzələr toplanaraq ağzınıza gələni deyirdiniz və onlar Allah subhan və təala-nın kitabından üz döndərdirdilər və bunun qarşılığında, yəni evə xidmət etməkləri ilə öhdülər və zənn etdilər ki, bu evə xidmət etmələri, evi himayə etmələri onlara kifayət edəcək və bu da cahilliyə işlərindəndir. Nə deyək ki, bəzilərinə deyirsən ki, namaz kıl, oruç tut, Allahə ibadət et. Deyək ki, "Amma bilirsən, nə qədər adamın yetimə əl tutmuşam. Amma bilirsən, nə qədər pul xərcləmişəm. Amma bilirsən, nə qədər adama çörək vermişəm. Bununla hamsinə neyinir, öyünür, fəxrlənir. Falan kəsə baxmışam, falan kəsə oxutmuşam, falan kəsə çörəyi vermişəm, falan kəsin əlindən tutmuşam, nə bilim." dadəsini əməliyyat elətdirmişəm, falan, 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 falan şey və öyünür, fəxrlənir və deyəndə ki, namaz qıldım, mən belə-belə şeylər eləmişəm, yəni mənə artıq ehtiyacım yoxdur nə namaz qılmağa, nə oruç tutmağa, nə də peyğəmbər sallallahu əleyhi və səlləmə nəyə təvə olmağa. Bu insanlar bizdə var yoxsa yoxdur? Var. Həmin Cəhiliyyə əməllərindəndir. Və Allah Subxana və Teala da buyurur ki: "Əcəltum siqayata al-Hac və imarata al-Məscid al-Haram kəman amana billahi vəl-yəumil-axiri və cəhəda fi səbili llah la yastəvuna indallah." Sənin bu müşriklərin bu etdiyi əməllər, Allahın evinə xidmət etmələri, himaya etmələri, həzrə su eləməyi, sənin etdiyin əməllər onun bəs heç 1/1000-də 1 milyonda biri deyil. Lakin Allah subhanahu va taala müşriklər də belə öyünürdülər cahiliyyə əhli. Onlar deyirdilər ki, biz belə-belə şeylər eləyirik, eləyirik, Allahın evini himaya eləyirik, Allahın evini tikirik, Allahın evini həcələrə hörmət eləyirik, bizim ehtiyacımız yoxdur peyğəmbərə itaat eləməyə. Allah Tala ta necə cavab verir? Allah Tala ta nə deyir onlara? Allah Tala ta deyir ki, məgər siz hacılara su verməyi və Məscidül Haramı təmir etməyi Allah'a və qiyamət gününə iman gətirib Allah yolunda cihad edənlərlə eyni mi tutursunuz? Onlar Allah yanında eyni olmazlar. Bəli. Həclərə su vermək, Məscidil Haramı tikmək, təmir etmək salih əmərdir. Lakin insan bununla fəxrlənməli deyil, öyrənməli deyil. Başqalarına əl tutmaq, yardım etmək, kimisə oxutmaq, kimisə əməliyyat elətdirmək də Salih əm əməldir, bəli. Heç kim inkar eləmir. Lakin insan bununla fəxrlənməli, öyünməli, iftihar etməli deyil. Və zənn etməli deyil ki, o buna kifayətdir. Əslində başqa salih əməllərdən də payı olmalıdır. Hansı ki, o ən uca əməllərdəndir, ən yüksək əməllərdəndir. Həcilərə su verməkdən də, Məscidil Haramı tikməkdən də və o da Allah yolunda cihaddır, Allah'a imandır, Allah yolunda hicrət etməkdir və başqa əzəmətli əməllərdir, təvhiddir, namazdır, oruzdur, zəkatdır. Ən birincisi Allah'a iman gətirməkdir və təvhiddir. İnsan bir əməlin üzərində kifayətlənmir və zənn etmir ki, bu ona kifayətdir. Bəs bu edirəm, bəs xeyr. Xüsusən də əgər zənn edərsə ki, Həmin bu əməli etmək ona kifayətdir. Quran və sünnəyə tabe olmaqdan. Şeyx buyurur ki, hal-hazırda deyir, bəzi insanlar var ki, belə şeylər zənn edirlər və hətta zənn edirlər ki, onların Məkkə və Mədinədə yaşamaqları onlara əməl etməkdən kifayətdir. Hətta bəziləri deyir ki, Məkkə Mədinədə, yəni haramda yatan başqa yerdə gecə namazı qılandan daha xeyrlidir. Bu həqiqətə bu şeytanın insanı Allahdırmasıdır. Allah subhanə Allah, və təala bizə eşitə faydalılanlardan isin. Subhanəllahi və hamdülillahi və əşhedü an la ilaha illa antə estəğfuruka və atū ilayk